Salam xanımlar və cənablar, əziz dostlar, xoş gəltdik hər birinizi. Bu günlərim Ebuy platforması haqqında sizə danışmaq istəyirəm. Yəni burada necə pul qazanmaq olur, yəni nə eləmək lazımdır ki, pul qazanasam. Əvvəl sizə qeydiyyatdan keçməyi öyrətdim. Qeydiyyatdan keçmək üçün yuxarı hissədə nömrənizi, aşağı hissədə parolu, ondan aşağı hissədə parolu təkrarlayın. Bu hissəyə isə mənim linkimdən qeydiyyatdan keçsəniz, avtomatik referral kodu bura yazılacaq. Bu hissəyə yoxlama kodu 8965-i yazasınız. İndi sizdən ədəsə, indi məndə 8965-dir. Sizdə nə yazılırsa, onu bu hissəyə yazmalısınız. İndi mənim hesabım var. Hesabıma daxil olub necə pul qazanmaq lazımdır, mən onu sizə göstərim. Deməli dostlar, hesabımıza daxil olduq. Burada minimum yatırım 30 manatdır siz 30 manat depozit eləsəniz, bu 30 manatın gündəlik 2 faizini sizə verəcək. Yəni sizə 60 6 dənə daha doğrusu tapşırıq verəcək. Siz gündə 6 dəfə tapşırıq eləyərək 60 qəpik qazanacınız. İndi sizə tam ətraflı göstərim. Tutaqım ki, biz 30 manat depozit eləmək istəyirik. Bu hissiyə toxunuruq. Bu hissiyə toxunduqdan sonra siz də bank kartıdsa, bank kartı ilə, Emonsa Emonla depozit eləyirik. Ə əslində kisidə eyni qaydadır. Yəni M10-la tutaq ki, biz depozit edəcəyik. Bu hissədə M10-u seçirik və bura 30 yazırıq. Yazmaq zündəki, yəni bu da göstərilib, 30 sözünə toxunuruq və gir, e, M10-a girməmişdən qabaq burada M10 hesabları var bunların. Bunu kopyalayırıq. Yəni nə bilim, yadınızda saxlayırsınızmı, kopyalayırsınızmı? Nə isə girib burada göstərilən M10 nömrəsinə 30 manat pul atırıq və pul atdıqdan sonra ee çəkin şəkilin, qabızın şəkilin bu hissiyə subut olan hissiyə toxunursunuz və qabızın şəkilin bura yüklüyüsünüz. Yəni ekran görüntüsü yüklədikdən sonra sifarişi təqdim et sözünə toxunursunuz. Sifarişi təqdim etin sözünə toxunduqdan sonra gözləyirsiniz və geri qaydasınız. Və 1 saatdan mı, 2 saatdan mı, yarım saatdan mı, 10 dəqiqədən mi, 5 dəqiqədən mi pul balansınıza oturur. Mənim sözümə gəlirik burada. Burada pul balansınıza oturacaq Gözləyirsiniz pul balansınıza oturduqdan sonra tapşırıq et sözü var burada. Bura gəlirik. Burada sifariş verməyə başlayın. 6 dəfə sifarişsizə gündəlik 6 və sifariş verəcək. Gündəlik 6 də və belə e, bura basırsınız, sifariş eləyirsiniz, 60 qəpik qazanırsınız günə. E, sonra ana səhifəyə gəldik. Burada e, bir də on sizə deyim ki, tutaqam ki, siz 30 manat depozit elədiniz. E, 3-4 gün belə tapşırıq eləyirsiniz. 4 gün tapşırıq eləyəndən sonra fikrinizdən daşınasınızsa ki, yox, mən geri çəkilmək istəyirəm, yəni kaş 30 manatı vurmazdım deyə düşünsəniz, e, yəni buna narahatlığa bir səbəb yoxdur. Siz vurduğunuz, depozit elədiyiniz 30 manatla bir yerdə 3 gündə də nə qazanmısınızsa onu götürüb geri çəkə bilərsiniz. Şərtli o deyil ki, ne? siz 3 gün gözləyəsiniz. Vurduqdan sonra da götürüb geri çəkə bilərsiniz. Yəni deməkməndir ki, depozit elədiyiniz məbləği e, geri götürüb geri çəkilmək olur. Ana səhifəyə gəlirsiniz. Əgər e, siz tutaqam ki, e, gündəlik 60 qəpi qazanmaq, qazanmaq istəyirsiniz, daha çox qazanmaq istəyirsiniz, daha çox qazan zəld etmək istəyirsinizsə, burada VIP 2 var, 150 manat. 150 manatı vurursunuz, 150 manatın 2.30%-ni sizə gündəlik verəcək. Yəni sizə 10 tapşırıq verəcək. E, VIP 1-də 30 manatda gündə 6 tapşırıq verildisə, 150 manatda e, 30 manatda gündəlik 30 manatın 2%-ni sizə verirdi və 6 tapşırıq verirdi. Amma 150 manatda 2.30% 30%-ni sizə verəcək 150 manatın və gündəlik sizə 10 tapşırıq verəcək. E, bu isə 3 manat 45 qəpik verəcək sizə gündəlik və burada 500 manatlıq var. 500 manat depozit edirsiniz. Sizə gündə 500 manatın 2.60%-nı verir. Yəni 15 tapşırıq sizə verəcək. Bu isə gündəlik sizə 13 manat pul verəcək. Yəni gündəlik 15 tapşırıq edəyəsiniz, 13 manat pul qazanacaxsınız. Və sizə referal qazancını göstərəm. Nəcür referaldan da, yəni dəvət etdiyimiz insanlardan pul qazana bilərik. Burada dəvət edin sözünə toxunuruq. Burada sizin link. Bunu kopyalayıb dostunuzdan paylaşırıq. Dostumuzla paylaşdıqdan sonra indi onun qazancı nədir, mən sizə göstərəcəyəm. Bu istiya daxil oluq depozit qaydası, dəvət dostlar Bu siyahı gəlib, burada göstərir. 1-ci e, səviyyəyə 8%, 2-ci səviyyəyə 4%, 3-cü səviyyəyə 2%. Yəni burada belədir. Tutaq ki, siz məni dəvət elədiniz, mən 30 manat depozit elədim, gündəlik 60 qəpi qazanacağam da. Yəni gündəlik 6 dəfə sifariş eləyəcəm. Mən gündəlik 6 dəfə sifariş eləyəndə 60 qəpi qazanıramsa, 60 qəpin 8% sizə gedəcək. Yəni mənim öz qazancım özümə gəlir. Ha, yəni məndən çıxıb sizə heçsat getmir. Sadəcə olaraq platforma mənim qazancımın 8%-in faizin, 8%-i nədirsə, o qədər sizə pul verəcək. İkinci səviyyə, tutaqam ki, mən siz məni dəvət elədiniz, mən sizin linkinizdən qeydiyyatdan keçdim. Mən də öz dostuma dəvət elədim. Siz məndən də mənim dəvət elədiyim dostumdan da qazanc əldə edirsiniz. Məndən 8%, mənim dəvət elədiyim insandan 4% və mənim dəvət elədiyim insan insan da dəvət eləyərsə, siz ondan da faiz əldə edirsiniz. Yəni 3-cü səviyyəyə kimi. Mənim dəvət eləyirsiz, mənim dəvət elədiyimdən də qazanc əldə edirsiniz və mənim dəvət elədiyimin dəvət eləndiyindən də qazanc əldə edirsiniz. Mənim dəvət elədiyim insanın dəvət elədiyi insandan isə siz 2% qazanc əldə edə bilərsiniz. Təbii ki, yəni dediyim kimi həmin insan gündəlik, mən gündəlik 6 dəfə tapşırıq eləyirəm, 60 qəpik qazandımsa sizə 8% gedir. Yəqin ki, fikrim çatdı sizə. Burda da göstərir ekranda hamsını bir-bir e, A üzvü, B üzvü və C üzvü, yəni 3-cü səhifədəki kimi. Və burda geri qaydırırıq. Tutaqım ki, siz pul çaтmaq istəyirsiniz və pul çıxarmaq üçün burda bank kartı olan yerə daxil olub bank kartımızı əlavə etməliyik. Bu hissəyə yuxarıda göstərdiyim plus işarəsinə toxunuruq. E, yuxarı hissədə bankı seçin. Burda göstərilir Xalq Bank, ATB Bank, ee sonra ə, ABB Bank, nəbəlum Unibank, belə belə Kapital Bank. Tam bir Kapital Bankı seçirik. Bu hissiyə adımızı daxil edirik. Bu hissiyə isə kartın 16 rəqəmini daxil edirik və əlavə et sözünə toxunuruq. Bunu əlavə etdikdən sonra geri qayıdırıq və pul çıxarmaq, pul çıxarmağa toxunuruq. Minimum çıxarma 30 manatdır. Yəni 30 manattan aşağı olsa pul çıxara bilməyəcsiniz. E, burada bankı seçirik. Bu hissiyə gəldik. Burada bank seçirik. Mən kapit böyümə kartımə əlaqə edirəmmişəm, seçirəm və bu istəyisə nə qədər pul çıxarırsınızsa daxil edirsiniz. Tutaqım ki, 30 manat pul çıxartmaq istəyirəm. 30 yazırıq və burada göstərir. Faktiki gəlir. Yəni 16% komissiya tutacaq, sizə 25 manat pul gələcək 30 manat pul çıxartsanız. Sonra burada göndər sözünə toxunuruq, pul balansımıza gəlir. Və pulda sizə göstərir, çıxarma vaxtı bazar ertəsindən cümə axşamına qədər gündəlik saat 9:00-dan saat 23:00-a dək. E, Uğurlu çıxarma 70 saat ərzində, ən gecə 72 saat ərzində balansınıza pul gəlib çatır, yəni ən gecədir. Ola bilər 1 saatda, ola bilər 3-4 saatda da, yəni belə gələ bilər. Sadəcə olaraq ən gecə 72 saatda gəlir. Və burdan geri qayıdırıq və burada dəstək xidməti var. Burada sizin menecerinizdir. Sualınız olsa buna da yaza bilərsiniz. O bunların qrupları var. Menecerə yazıb qruplarının linkini də ala bilərsiniz. Yəni qruplarına da qoşula bilərsiniz. Bu da məncə qaranlıq bir mövzu qalmadı. Sizə referral gəlirəm dedim. Yatırım eləməyi sizə dedim. Nə qədər pul verir, nə qədər yatırıma nə qədər pul verir sizə dedim. Əlavə əgər sualınız varsa şərhlərdə saytım linkində və Telegram ə e, hesabımda qoyacağam. Suallarınız olarsa şərhlərdə də yaza bilərsiniz və mənə Telegram-da da yaza bilərsiniz. Yəni əgər qalanlıq nəsə bir mövzu qaldısa e, yaza bilərsiniz. Bu qədər, sağ olun. Sizdən bir istəyim olacaq. Əgər belə saatlardan xəbərdar olmaq üçün, yəni belə saatlardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub videonu bəyənməyi unutmayın. Bu qədər, sağ olun, sağlamlıqla qalın.